verəcək, deyirlər yaxşı olacaq, hava yaxşı olacaq. 2 il düzgün mənə 50-li təyin olunmur. Bütün sənədlərim var, sənədlərimin hamısı qaydasında, mənim başımı oynasınlar, deyirlər ki, gel, niyə belə edəcəksiniz, Allahın özü daha bezmişəm. Qədəbəy rayon Göyəli kənd sakini Sakit Abbasov 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. Deyir ki, Füzuli və Xocavəndin işğaldan azad edilməsində iştirak edib, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən 3 medala layiq görülüb. Döyüşlərdə yaralanıb, diz qapağında sınıq, sağ ayağında qəlpə var və kəllə beyin travması alıb. Əllik təyinatı alması üçün ötən ilin 8 sentyabrında Bakıda komissiyadan keçib. Bildirir ki, ona 2 həftə ərzində cavab veriləcəyi deyilib, lakin o gündən bugünə qədər heç nə dəyişməyib. Təfərrüatlar video reportajda. 44 gün Şübəkən Vətən müharibəsində əsgər kimi döyüşlərdə iştirak etmiş Füzuli və Xocavənd rayonunda azadlığında gedən döyüşlərdə 9 oktyabr 2020-ci ildə Füzuli rayonu mərkəzində sağ ayağımda 3 yerin qəlpə əzildi, qapağında sınıq, başında kontuziya var. Mən 9 ay ərzində müalicə almışam, bütün sənədlərim hamısı buradadır. Xahiş edirəm çəkin bunları. Xəstəlik haqqında şahidlərin, Respublikanski Vanisanın sənədləri, Bakı Psixosağlamlıq Mərkəzinin kağızları, Azərbaycan Respublikası Travmatologiya İnstitutunun qərarları, epikrizim, araşıqlarım, bütün sənədlərim hər yerindədir. Vali biletimə yararsız yazılar. 2021-ci ildə 8 sentyabrda mən Bakı şəhərində Məhvali Sosial Müdafəsinin hazırlığında oldum. Məni göndərdilər. Baş VTK əyani şəkildə komissiyadan keçir. Komissiya dedilər, sənə 2 həftə ərzində cavab gələcək. Mən komissiyadan keçəndən sonra nə 2 həftə oldu, 3 ay, 3 ay oldu, 5 ay. Ondan bəri heç mənə cavab verilmir. 3 gündən bir gedirəm Məhvalin Sosial Müdafəsinin hazırlığı. Mən ancaq məni yolla bilirlər, get gəl. Mənim köhnə şəhadətnamədə yazılıb, cüzü yazmışlar. Mən Qədəbəy rayonunun Zəfərvəris Bəylov Xidmət Təsarrufçu Dövlət Xidmətindən göndəriş aldım. Sıralı güvenen başka hospitalar. Orada ben yeniden komisyadan keçdikdən sonra mənim şəhadətnaməm dəyişdirildi. Buraya get biləcək, deyirlər yaxşı olacaq, hava yaxşı olacaq. 2 il düzgün mənə 50-li təyin olunmur. Bütün sənədlərim var, sənədlərimin hamısı qaydasında. Mənim başımı oynasınlar, deyirlər ki, get gəl. Niyə belə edəcəksiniz, Allahın özü daha bezmişəm. Cənab Prezidentimiz Ali Başkomandanımız tərəfində 3 tane medalla təltif olunmuşam. Füzuli rayonunun azad olunmasına görə cəsur döyüşçü, vətən müharibəsi iştirakçısı, Azərbaycan Respublikasının prezidenti, cənab prezidentimiz İlham Əliyevin bir qazi, bir Azərbaycan Respublikasının vətəndaşı olaraq xahiş edirəm ki, Əməlbanı Sosial Müdafəsi Nazirliyinə bir göstəriş verin ki, qazi niyə belə indiririz, xahiş edirəm, mənə köməkdarlıq edəsiniz, Allahın dostum, daha mən yaşaya bilmirəm, bir ayda 80 manatla mən necə dolanmalıyam, Azərbaycan xalqına xahiş edən bir qazi, bir oğlu sizin mənə köməkdarlıq edəsiniz, Allahın dostum, daha özümü bezmişəm. Bütün maddələr yazılır. Köhnə maddələr yazılmışdı 65-ci, 80-ci. Deyirlər, buna 50-li düşmür. Getdim mən komissiyadan keçdikdən sonra Bakı Psixosağlamlıq Mərkəzində mənə diaqnoz qoyuldu. 17-bir, 65-bir. Hərbi həkim komissiyasının qərarı, hərbi xidmətə yararsızdır. Vanibletə yazılır ki, yararsızdır. Hələ işə gedirəm, mən işə götürmürlər. Sağ ayağım hərəkəti məhdud oğlu var. Yeriyə bilmirəm, masinə yeriyəm. Sol qonu uyadı, başında kontusiya var, Allahın dostum daha mən bezmişəm. Azərbaycan Respublikası Prezidenti, cənab Prezidentimiz İlham Əliyev, ölkəmizin birinci xanımı Mehriban xanımdan xahiş edirəm ki, köməkdarlıq edəsiniz.